Sizdən çox-çox xahiş edirəm. Biz belə bir vəziyyətdə yaşayırıq. Bax, heç bir şəraitimiz yoxdur. Üzümü tutub xalqıma müraciət edirəm. Gənc ailəyi kömək eləyin bizə. Kanalımıza Cəlilabad rayon sakini Bəsirə Məmmədova müraciət edərək deyir ki, o heç bir şəraiti olmayan baxımsız, soyuq evdə və acınacaqlı vəziyyətdə körpə uşağı ilə birgə yaşayır. Heç bir yerdən gəliri olmayan şikayətçi banka borcuları olduğunu və ödəyə bilmədikləri üçün bankın onları məhkəməyə verdiyini deyir. Bəsirə xanım onlara aidiyyatı qurumların və xeyirxalq şəxslərin yardım etməsini xahiş edir. Biz də Kanal 13 olaraq inanırıq ki, Azərbaycanın xeyirsevər insanları bu ailəyə öz yardım əlini uzadacaq. Sizin narahat edən Cəlilabaddan. Sizdən çox-çox xahiş edirəm. Biz belə bir vəziyyətdə yaşayırıq. Bax, heç bir şəraitimiz yoxdur. Acınacaqlı vəziyyətdə yaşayırıq. Bir otaqda orada körpə uşaqla, balacama bir otaqda burada. Yeməyimiz də buradadır, içməyimiz də buradadır. Ona görə xalqımızdan, gözəl insanlardan, iş adamlarından kömək istəyirik. Bax, evimizin üstü paradır. Yağış yağanda qabaqdan qış gəlir. Evə yağış vurur. Yəni, yaşamaq mümkündür. Soyuqdur. Nə odun var, nə ocaq var. Çox-çox xahiş edirəm bizdən, sizdən. İmkanlı şəxslər də iş adamlarına kömək eləsin. Bax, bu hamamın şəraitidir. İndi bu yaydı belədir. Bunun üstü yoxdur. Yoldaşımın imkanı yoxdur ki, 100 dənə kərpiz alsın, onu hörsün. Nə işi var, nə sosial alırıq, nə pensiya, heç bir şey almırıq. Xahiş edirəm sizdən. Ya işlə təmin edin, ya sosialı, ya da imkanlı şəxslər kömək eləsin. Et bunların bütün bu evin quruluşunu qurmaq üçün et 1000 manat pul tutmur. Üstəlik bankımız vardı. 5 aydır banka ödəyə bilmirik. Verirlər məhkəməyə. Çox xahiş edirəm. İş adamından, xalqımdan, millətimdən, biz də Azərbaycan bir vətəndaşıyıq. Kömək eləyin. Əlaqə saxlamaq istəyənlərdə bizlə nömrəni deyirəm. 050 339 37 85. Çox xahiş edirəm sizdən. Üzümü tutub xalqıma müraciət edirəm. Gənc ailəyi kömək eləyin bizə.